İslahatların ardıcıl və sistemli şəkildə həyata keçirilməsi, mükəmməl qanunvericilik bazasının yaradılması, onun beynəlxalq tələblərə uyğunlaşdırılması məqsədi ilə 1993-cü ildən etibarən iqtisadi sahələri tənzimləyən 70-dən artıq qanun qəbul edilmiş, 100-dən çox fərman və sərəncam imzalanmış, 30-a yaxın dövlət proqramı təsdiq edilmişdir. Bu qanun və normativ hüquq aktlar dövlətin iqtisadi əsaslarının möhkəmləndirilməsi, iqtisadi sistemin liberallaşdırılmasına, dövlət idarəçiliyində şəffaflığın, vətəndaşların sosial və iqtisadi hüquqlarının daha dolğun təmin edilməsinə yönəlmişdir. Heydər Əliyev müstəqil Azərbaycanın dövlət başçısı kimi fəaliyyətə başladığı ilk günlərdən bu məsələ onun diqqət mərkəzində olmuşdu. Ümummilli lider 1994-cü ildə Azərbaycan hökumətinin iclasındakı çıxışında demişdi. Prezident idarəetmə formasında ölkənin ali icra orqanı prezidentə tabidir və bu orqanın tərkibində birinci yeri Nazirlər Kabineti tutur. Buna görə də biz çalışmalıyıq ki, Konstitusiyaya, dünya praktikasına uyğun olaraq bizim icra orqanları prezidentdən başlanmış ən aşağı pillələrə qədər hər kəs öz səviyyəsində öz pilləsində yüksək səmərə ilə işləsin. Dövlətimizin başçısının qarşıya qoyduğu bu prinsipial məqsədlər ölkəmizin dövlət quruculuğunun yaxşılaşdırılması, suveren Azərbaycan Respublikası, hökumətin strukturunun formalaşması və onun prioritetlərinin təyin edilməsi üzrə böyük proqrama çevrildi. Doğrudan da müstəqillik illəri dövrünə xas olan, o dövrün mürəkkəbliklərindən irəli gələn, spesifik məsələlərə baxmayaraq idarəetmə orqanları daxili və xarici dəyişikliklərə uyğunlaşmamış, Azərbaycanın yeni siyasi və iqtisadi sisteminin formalaşması kimi həqiqətən taleyüklü əhəmiyyətə malik olan böyük bir prosesin fəal iştirakçılarına çevrilə bilmişdi. Lakin həyat bir yerdə dayanıb durmur. İnkişafın hər mərhələsinin öz vəzifələri, öz prioritetləri vardır. Ümummilli lider Heydər Əliyev Respublika hökumətinin təşkilatı strukturunu dərindən təhlil edərək bir məsələyə diqqət yetirmişdir ki, bəzi sahələrdə idarəetmə işinin səviyyəsi müasir, dövrün artan tələblərinə uyğun gəlmir. Bu işin keyfiyyəti isə islahatların dərinləşdirilməsi, milli iqtisadiyyatın bir sıra vacib məsələləri barədə inkişafı baxımından qənaətbəxş deyildir. Bəzi hallarda iqtisadi strukturların razılaşdırılmamış və əlaqələndirilməmiş fəaliyyəti ümumi inkişafa əngəl törədir. İnkişaf elementlərinə malik olan, lakin hələ də onları reallaşdıra bilməyən sənaye müəssisələri az deyildi. 1990-cı illərin əvvəllərində ölkənin ehtiyaclarının daxili maliyyə imkanları hesabına ödənilməsi mümkün olmadığına görə beynəlxalq maliyyə qurumları ilə əməkdaşlıq əlaqələrinin qurulması mühüm əhəmiyyət kəsb edirdi. Heydər Əliyevin beynəlxalq maliyyə institutları ilə əməkdaşlıq münasibətlərini müəyyənləşdirən strategiya və taktika iqtisadi problemlərin həllini təmin etdi.